Ayten. Ayten, eşidirsən mi? Eşidirəm Lalə xanım. Bizim araşdırmanın nəticəsi təbii ki, biz bunu gözləyirdik. Nənənin qəzəbinə səbəb oldu. Amma ən birinci bütün bunlara sən şahidsən. Danış Ayten. Biz dediyim kimi izləyiciyə bir də deyirəm. Birinci gün nöqtə virgül verəcəyik ki, necə oldu ki, bu ad bəlli oldu. Buyur. Lalə xanım, əvvəlcə deyim ki, Zeynep rayon polisi yaxınlaşdı, onların izahatı alındı. Ailə daxili, ancaq bu ailədən şahidlər olundu. Təbii ki, bizim çəkilişlərimiz adamlar, onların hamısına polisi elədi. Hərəkət səsi kəsir. Eşidirsinizmi Lalə? Eşidirəm, indi eşidirəm, bəli. Lalə xanım, Rəmziyənin, Firdosinin, Müslim müəllim bir daha izahatı alındı. Bəli. Bizim əhdətdiyimiz çəkilişlərdən olan şahidlərdən, bizim şübhələndiyimiz şahidlərin adları qeyd olundu. Bəli. Təbii ki, bu siyahı başqa adamlarda qeyd olundu. Amma bir nöqtə var yazışmalarda, Kəmalə xanımın telefonundan, məhz Kəmalə xanımın, hər şey Kəmalə xanımın telefonundan olunur. Və mən bir daha deyirəm ki, və bunu tam əsasla deyirəm ki, bu telefon heç bir kənardan idarə olunmur. Kəmalə xanım qəbirdə çatdığı müddətdə buradan... Ayten, mənim gözəl qızım, səni gözləyirəm. İki gündür körpə uşağı olmasına baxmayaraq, Ayten Qəbələdədir, bu araşdırmanı aparır. Təcili gəl, gözləyirəm səni. Birinci gün deyəcəyik. Kəmalə xanım, sənə bir-iki sualım var. Bir-iki, amma xahiş edirəm, tez-tez cavab verək. Telefonun, bizə zəng etdiyin nömrən var, deyilmi? Telefonunda neçə nömrə vardı? Xayiş edirəm, hər kəs diqqətlə bulasın. Telefonunda neçə nömrə vardı? Mən nə bilim o. Bir nömrə bizə yığdığın nömrə. Yox, 3-4-dür, 5-dür, nə bilim mən. Hey, yığıldıqca gəlirdi. Onu demirəm. Sən, bax, mənim nömrəm var, telefon nömrəm. İstəyəndə verirəm sənə. Sən də bizə bir nömrə ilə 66 nə yığırdın. Neçə nömrəm var? Başqa neçə telefon nömrəm var? İçindən telefon, 2 dənə. Və bu günə kimi niyə bizə demirdi nömrəsinin olduğunu? Yox, var mən. Yox, xəbər almırdınız deyəndə soruşuruq, soruşuruq sizdən, deyil mi bu qədər? Mən deməm, sən ağır. Yaxşı, indi soruşuram. Bir demişdin ki, telefonum var, demişdin. Yox, biz də sizdən bir dənə bununla. Hansı ki, gəlinin də əvvəl gündən telefonu vardı, düzdür. Polisdən də gizlətdiniz, vəkildən də gizlətdiniz. Firdovsi, Şərif, nə baş verdi? Bax, biz ananın telefonunu aldıq. Birinci gün bunu sənə nöqtə virgül göstərəcəm, yaxşı mı? Ananın telefonunu aldıq. Alandan sonra axtar işdə, axtarışda və yaxud yadındadır, yazmışdılar Aytənə salam deyil, deyil mi? Sanki bunun parolunu unutmuşuq kimi. Yenidən şəbəkədən parol istədik. Və bilirsənmi nə dedi bizə? Ulduz, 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 ulduz. 25 ilə bitən nömrəyə mi göndərək? Biz baxdıq ki, bizdə 25 ilə nömrə yoxdur. Telefona baxdıq. Telefona mesaj gəldi. Sizə yeni kod göndərmək istəyirik. Allah, burada iki nömrəmi var? Bəli, baxırıq ki, 25 ilə bitən nömrə varmış. Var. Demək, hər şey nömrədən idarə olunur. Biz Facebook-a, Instagram, kim ki bizə kodu göndərir şəbəkə, ananın telefonundan razılıq işarəsi verdik. Razılıq işarəsi verən kimi yeni kod gəldi.